Bugün çok alamaklar bir gündür. Ülkemizde 3 modül tipli hastahane açılır. Bu hastahanelerde koronavirüs hastaları muayene olunacak ve böyleliğiyle koronavirüsle bağlı mübarizede növbəti önemli adım atılır. Birinci modül tipli hastahane bir ay bundan evvel mayın 7'sinde açılmıştır ve hal-hazırda bu hastahanelerin sayı 4'e çatır. Mən mayın 7'sinde açılış mərasimində qeyd etdim ki, bu xəstəxanaların sayı 10'a çatmalıdır və ümid edirəm ki, yaxın gələcəkdə, təxminən hesab edirəm ki, ayın sonuna qədər qalan 6 xəstəxanada istifadə veriləcəkdir. Və beləliklə bizim əlavə 2000 çay payımız olacaqdır və bu koronavirusla bağlı mübarizədə bizim imkanlarımızı daha da genişləndiriləcək. Sevinci hal ondan ibarətdir ki, bu 10 xəstəxananın 4-ünü özəl sektor inşa edəcək öz vəsaili hesabına və beləliklə dövlətin üzərinə yük bir qədər azalır və bu münasibətlə koronavirus dövründə özəl sektorun nümayəndələrinə və eyni zamanda adi vətəndaşlara onların göstərdikləri maliyyə dəstəyinə görə təşəkkürümü bildirmək istəyirəm. Bildiyiniz kimi mənim təşəbbüsümlə koronavirusla mübarizə fondu yaradılıbdır və ilkin olaraq prezidentin ehtiyat fondundan fonda 20 milyon manat vəsait ayrılmışdır. Ancaq bugün sahibkarlar və adi vətəndaşlar hesabına fonda yığılmış məbləğ 100 milyon manat edilir. Bu bir də onu göstərir ki, xalqımız çətin dövrdə birləşə bilir, həmrəylik göstərə bilir və birlik göstərə bilir. Ona görə özəl sektorun bu işlərdə fəal rolunu mən dəstəkləyirəm. Eyni zamanda ictimai təşkilatlar, ilk növbədə Heydər Əliyev Fondu və digər ictimai təşkilatlar, sahibkarlar bu dövrdə maddi vəziyyəti aşağı olan insanlara humanitar yardım da göstermişler ve bu proses devam etti. Ama herkes elbette ki bilir ki bu mübarizede esas yük Azerbaycan devletinin üzerine düşür ve Azerbaycan devleti elinden geleni edir ki bu vaziyetten biz az etkilerle çıkabilir. Ve bütün görülmüş tedbirlerin merkezinde Azerbaycan vatandaşlarının sağlamlığı dayanmıştır. Və qabaqlayıcı tədbirlər imkan verdi ki, bugün vəziyyət tam nəzarət altındadır. Baxmayaraq ki, son 10 gün ərzində yoluxanların sayı artır. Bu da ondan irəli gəlir ki, yumşalma deməli, dövründə bəzi vətəndaşlar məsuliyyətsizlik göstərmişlər. Buna baxmayaraq, vəziyyət tam nəzarət altındadır. Bizim kifayət qədər xəstəxanalarda yerlərimiz var. Reanimasiya şöbələrimizdə də həmçinin və eyni zamanda 2000 əlavə çarpaylıq 10 xəstəxanada koronavirus xəstələrinin müalicəsi nəzərdə tutulur. Bu günə qədər hələ ki buna ehtiyac yoxdur. Ancaq biz bütün addımlarımızı elə edirik ki, ən kritik vəziyyətə hazır olaq, ən böhranlı vəziyyətdə də bütün xəstələrə tibbi xidmət göstərir. Onu da bildirməliyəm ki, Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, bütün koronavirusa yoluxan xəstələr tibbi müəssisələrdə müalicə alır. Dünya praktikası tam başqadır. Bir çox ölkələrdə, deyə bilərəm ki, ölkələrin əksəriyyətində simptomsuz keçən xəstəliyə düçar olmuş xəstələr ev şəraitində müalicə alırlar. Onları heç xəstəxanalara da qəbul etmirlər və əlbəttə ki, bu onların sağlamlığına təhlükə yaradır. Və Azərbaycanda koronavirusdan ölənlərin sayının az olmasının səbəblərindən biri də məhz odur ki, bütün yoluxmuş xəstələr tibbi müəssisələrə qəbul edilir və onlara lazımi xidmət göstərilir. Və bütün qabaqlayıcı tədbirlər elə görülüb ki, biz
ən çətin vəziyyətə hazır olaq. Bu məqsədlə yeni laboratoriyalar alınıbdır və hal-hazırda laboratoriyaların sayı 20-dən çoxdur. Koronavirus xəstələrini müalicə etmək üçün ən bizim qabaqçıl xəstəxanalar ayrılıb, onlara təqdim edilib. O cümlədən yeni klinika, bizim ən gözəl, ən müasir xəstəxanamız və digər xəstəxanalar, bu xəstəxanaların sayı 20-dən çoxdur. Eyni zamanda karantin şəraitində qalan vətəndaşlar üçün də hesab edirəm ki, dünya miqyasında Azərbaycanda xüsusi şərait yaradılıb. Çünki onlar 4-5 ulduzlu otellərdə, eyni zamanda atletlər kəndində yerləşdirilir və ən çox karantin rejimində olan insanlar atletlər kəndində yerləşdirilibdir. Minlərlə insan xaricdən təhliyə edilib və bu proses davam etdirilir. Təbii ki, qrafik üzrə burada da bütün işlər mütəşəkkil qaydada görülməlidir. Bildiyiniz kimi, xüsusi portal yaradılıb və Azərbaycana qayıtmaq istəyən vətəndaşlar o portalda qeydiyyatdan keçirlər və növbəlik prinsip əsasında ölkəmizə dövlət hesabına gətirilirlər. Yəni, bütün şərait yaradılıb ki, Azərbaycan vətəndaşları dövlət tərəfindən qayğı ilə, diqqətlə əhatə olunsun və hesab edirəm ki, bu günə qədər görülmüş işlər və işlərin nəticələri məhz bu siyasətin təzahürünü əks etdirir. Və təsadüfi deyil ki, beynəlxalq aləmdə Azərbaycanın koronavirusla bağlı mübarizə metodları təqdirlə qarşılanır və Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanı bu sahədə nümunəvi ölkə adlandırıbdır. Özü də bir neçə dəfə. Həm pandemiyanın ilk mərhələsində ki, biz operativ tədbirlər gördük, bütün lazım məhdudlaşdırıcı addımları attıq. Ondan sonraki dövrdə və bu yaxınlarda yenə də Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri Azərbaycanda görülmüş işləri çox yüksək qiymətləndirmişlər. Bizim əsas vəzifəmiz insanları bu xəstəlikdən qorumaqdır. İnsanların həyatını xilas etməkdir. Və əlbəttə ki, itkilərimiz də olub. Amma bəzi ölkələrlə müqayisədə Azərbaycandakı vəziyyət qat-qat yaxşıdır və bu onu göstərir ki, düşünülmüş siyasət olan yerdə və xalqla iqtidar arasındakı birlik olan yerdə, dövlətin addımlarına yüksək inam olan yerdə nəticə də olur. Bu günə qədər mən hər gün yüzlərlə vətəndaşlardan məktub alıram və bu məktublarda görülmüş işlərə yüksək qiymət verilir. Bu məktubların çox kiçik bir hissəsi mətbuatda dərc edilir. Ancaq o dərc edilən məktublar göstərir ki, bütün rayonlardan, bütün kateqoriyaya aid olan insanlardan bu məktublar gəlir və insanlar minnətdarlıq bildirilir. Eyni zamanda məhdudlaşdırıcı dövr ərzində çətin vəziyyətə düşmüş vətəndaşların maddi məsələləri də həll olunubdur və burada da Azərbaycan liderlik göstəribdir. Ümumiyyətcə, mübarizəyə və pandemiyadan əziyyət çəkən işsiz adamlara, az təminatlı təbəqəyə aid olan insanlara, sahibkarlara və bütün işləri təşkil etmək üçün nəzərdə tutulmuş məqsədlərə 3,5 milyard manat vəsait nəzərdə tutulubdur və bu vəsait xərclənir. Tibbi avadanlığın alınması, dərman preparatlarının alınması, bütün bu işlərə dövlət böyük vəsait ayrıldı. Eyni zamanda bu işləri təşkil edən qurumların fəaliyyətini də mən yüksək qiymətləndirirəm. Operativ qərargah fəal işləyir, icbari tibbi sığorta agentliyi və təbib fəal işləyir və xüsusilə həkimlərin fəaliyyətini, fədakarlığını qiymətləndirmək istərdim. Azərbaycan xalqı həkimlərin
fədakarlığına çox yüksək qiymət verir. Mən də bir daha bütün həkimlərə minnətdarlığımı bildirmək istəyirəm. Onlar öz həyatını risk altına atırlar. Onlar aylarla öz ailə üzvlərini görə bilmirlər və çox ağır şəraitdə bu geyimlərdə gecə-gündüz xəstələrin yanındadırlar, onların həyatını xilas edirlər. Və bizdə ölüm səviyyəsinin çox aşağı səviyyədə olması ilk növbədə həkimlərin peşəkarlığı, fədakarlığı hesabınadır. Ona görə dünyada baş vermiş hadisələrə və koronavirusla bağlı bir çox inkişaf etmiş ölkələrdə acınacaqlı vəziyyətə baxdıqda bir də görürük ki, Azərbaycan bu sahədə də öz modelini ortaya qoyub və ardıcıllıqla məqsədyönlü şəkildə bütün hədəflərə çata bilir. Əlbəttə ki, mən bizi başqa ölkələrlə müqayisə etmək fikrində deyiləm. Ancaq dünyada hər şey müqayisə ilə ölçülür və məsəl üçün Azərbaycanda bugünə qədər yoluxanların sayı 8000-ə qədərdir. Baxmayaraq ki, 350 mindən çox test keçirilib və adam başına testlərin sayına görə biz qabaqçıl yerlərdəyik. Ancaq qonşu Ermənistanda yoluxanların sayı 13 mini ötüb və testlərin sayı bizdəkindən 5-6 dəfə azdır. Və nəzərə alsaq ki, Ermənistan əhalisi Azərbaycan əhalisindən 5 dəfə azdır, mənzərə tam aydındır. Və əgər mən gündə yüzlərlə təşəkkür məktubu alıramsa, Ermənistan rəhbərliyi yüzlərlə lənətlə dolu çağırışlar eşidir. Digər müqayisəni də apara bilərəm. İnkişaf etmiş ölkələrlə. Məsəl üçün bir neçə inkişaf etmiş ölkə var ki, orada ölənlərin sayı bizdə yoluxanların sayından çoxdur. O inkişaf etmiş ölkələr ki, orada səhiyyə sistemi həmişə etalon hesab edilirdi. Bir nümunə hesab edilirdi. Bəzi inkişaf etmiş ölkələrdə və o ölkədəki əhalisi bizimlə təxminən eynidir. 10 minə yaxın insan həlak olubdur. Bizdə isə 8 minə qədər sadəcə yoluxanların sayı mövcuddur. Ona görə bizdəki yanaşma ki, hər bir yoluxmuş insana tibbi xidmət göstərilir, ən düzgün və ən humanist yanaşmadır. Ona görə bu istiqamətdə əlavə addımlar atılacaq. Biz eyni zamanda öz sənaye imkanlarımızdan da istifadə etdik. Qısa müddət ərzində tibbi maskalar müəssisələri fəaliyyətə başladı. İki müəssisə indi fəaliyyətdədir. Dezinfeksiya vasitələri artıq Azərbaycanda istehsal olunur. Eyni zamanda xüsusi geyimlər, həkimlər üçün kombinzonlar Azərbaycanda istehsal olunur. Və eyni zamanda biz tibbi maskaları xaricdən də idxal edirik, çünki tələbat artır və tələbatın artması bilavasitə məhdudlaşdırıcı tədbirlərlə bağlıdır. Buna bağlıdır və vətəndaşlar indi son günlər biz müşahidə edirik ki, tibbi maskalardan daha çox istifadə edilir. Və bir də demək istəyirəm ki, bu qapalı şəraitdə mütləqdir. Mən bütün qapalı yerlərdə tibbi maskadan istifadə edirəm və hər kəs də qapalı şəraitdə tibbi maskadan istifadə etməlidir. İctimai nəqliyyatda, ofislərdə, alış-veriş mərkəzlərində, açıq havada bu tövsiyə olunur. Əgər yaxın təmas yoxdursa, maskadan istifadə etməmək də olur. Ancaq qapalı şəraitdə mütləq hər kəs maskadan istifadə etsin. Hər kəs məsafə saxlasın və şəxsi gigiyenaya fikir versin. Çünki bu üç amil, bunu indi həkimlər bəlkə də 1000 dəfə deyiblər. Müxtəlif ictimai xadimlər 1000 dəfə deyiblər. Cəmi üç amil
gerek nəzərə alınsın. Tibbi maska bir yarım iki metr məsafə və dezinfeksiya vasitələri. Və bu amillər insanları qoruyur və həkimlərin yekdir rəyinə görə 95% dərəcəsində qoruyur. Ona görə artıq dərəcədə mən vətəndaşlardan xahiş edirəm ki, bu çox sadə qaydalara əməl etsinlər və bilsinlər ki, koronavirus yoxa çıxmayıb və indi bütün ölkələrdə yumşaldıcı addımlar atılır. O cümlədən Azərbaycanda, baxmayaraq ki, mən onu demişdim ki, əgər görsək ki, xəstələrin sayı kəskin artır, yenə də məhdudlaşdıracaq. Və bu məhdudlaşdırıcı addımların səbəbi də bəllidir. Bəzi insanlar məsuliyyətsizlik göstərilir. Ancaq bütövlükdə mən deyə bilərəm ki, Azərbaycan cəmiyyəti çox böyük məsuliyyət göstərir, nizam-intizam göstərir və şənbə-bazar günlərində xüsusi karantin rejimi onu göstərdi. Qayda pozuntuları çox yəni, cüzi sayda olmuşdur. Onu göstərir ki, vətəndaşlar məsuliyyəti dərk edir. Ancaq hər bir vətəndaş bunu dərk etməlidir. Çünki bir məsuliyyətsiz vətəndaş 100 nəfəri yoluxdura bilir və onların və özünün həyatını risk altına ata bilir. Koronavirus yoxa çıxmayıb və yoxa çıxmayacaq və həkimlərin ümumi rəyinə görə peyvənd icad olunana qədər insanlar bu xəstəlikdən əziyyət çəkəcəklər. Ona görə biz də hazır olmalıyıq ki, yeni davranış qaydaları çərçivəsində yaşayaq. İndi bunun başqa yolu yoxdur. Və bir də demək istəyirəm ki, bu davranış qaydaları o qədər də insanlara əziyyət vermir. Sadəcə dediyim qaydalara əməl etmək lazımdır və daha məsuliyyətli olmaq lazımdır. Bu müddət ərzində Azərbaycan dövləti çox böyük məsuliyyət göstərir. İlk növbədə ölkə daxilində. Çünki iki seçim var idi. Ya iqtisadiyyatı xilas etmək, ya insanların sağlamlığını. Və şəxsən mənim üçün bir mənalı qaydada tərəddüdsüz insanların sağlamlığı həmişə birinci yerdə olubdur, o cümlədən pandemiya dövründə. Ona görə biz şüurlu şəkildə məhdudlaşdırıcı addımlara getdik, bilərəkdən ki, bu iqtisadi fəallığımıza mənfi təsir göstərəcək və keçən ay əldə edilmiş nəticələr, mən bildirmişdim ki, kiçik də olsa artım var, 0,2%, ancaq təxmin edirdim ki, 5 ayın yekunları artıq tənəzzülü əks etdirəcək. Belə də oldu, mənə verilən məlumata görə ümumi daxili məhsul 5 ayda 1,7% aşağı düşüb. Ancaq yenə də bir çox inkişaf etmiş ölkələrlə müqayisədə bizdəki tənəzzül çox kiçik həcmlidir və bununla paralel olaraq bildirməliyəm ki, sənaye istehsalı artıb bir qədər, amma qeyri-neft sektorunda sənaye 14% artıb, kənd təsərrüfatı 3,6% artıb, insanların orta əmək haqqı 740 manata yaxınlaşıb, bu haradasa 430 dollardan çoxdur və inflyasiya 3%-dən aşağıdır, yəni proqnozlaşdırılmış səviyyədədir. Ona görə bütövlükdə baxanda bizim iqtisadi fəaliyyətimiz də bu müddət ərzində çox uğurlu olub. Ancaq iqtisadiyyat tənəzzülə uğrasa da bərpa ediləcəkdir. İnsanların həyatını bərpa etmək mümkündür. İnsanların həyatı qiymətsizdir. Ona görə bugünə qədər və bundan sonra bizim üçün əsas amil insanların təhlükəsizliyi, sağlamlığıdır. Və artan dinamika, xəstələrin, yoluxanların artan dinamikası göstərir ki, yumuşalma tendensiyası buna gətirib çıxarıb, amma yenə də vəziyyət nəzarət altındadır.
Ve burada esas amil yoluxanların ve sağlanların arasında olan nisbətdir. Ve bugüne kadar nisbət elədir ki, bizim səhiyyə sistemimiz bunu kabul edə bilir. Bir çox ölkələrdə ölüm hallarının kütləvi xarakter almasının əsas səbəbi odur ki, o ölkələrdə səhiyyə sistemi çöküb. Yəni, xəstələri kabul edə bilmirlər və beləliklə kütləvi qaydada ölüm halları müşahidə edilir. Bizdəki bugün mövcud səhiyyə imkanlarımız tam bizə imkan verir ki, vəziyyət nəzarət altında qalsın. Ancaq hər kəs bilməlidir ki, bu vəziyyəti biz qorumalıyıq. Qorumalıyıq və müsbət meyllərin artırılmasına çalışmalıyıq və çalışırıq. Beynəlxalq müstəvidəki rolumuza gəldikdə, bildiyiniz kimi, Azərbaycan özünü çox məsuliyyətlə aparır. Mən qeyd etdim ki, ilk növbədə ölkə daxilində və beynəlxalq arenada bizim təşəbbüsümüzlə 2 zirvə görüşü keçirilibdir. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının zirvə görüşü və Qoşulmama Hərəkatının zirvə görüşü. Bildirməliyəm ki, Qoşulmama Hərəkatının zirvə görüşündə 120 ölkə, yəni Qoşulmama Hərəkatında təmsil olunur. Eyni zamanda Afrika İttifaqı buna qoşulmuşdur. O ittifaqda 55 ölkə cəmləşibdir. Avropa İttifaqı ilk dəfə olaraq Qoşulmama Hərəkatının tədbirinə yüksək səviyyədə və ümumiyyətcə ilk dəfə qoşulmuşdur. Avropa İttifaqında 27 ölkə var. Düzdür, Afrika İttifaqının bəzi ölkələri eyni zamanda Qoşulmama Hərəkatının üzvləridir. Ancaq bütün bunlara baxmayaraq, Azərbaycan tam məsuliyyətlə deyə bilərəm ki, dünyanı birləşdirdi. Və qəbul edilmiş bəyannamədə Azərbaycanın xüsusi rolu yüksək qiymətləndirilir və əlbəttə ki, bizim onsuz da yüksək səviyyədə olan beynəlxalq imicimizə də bu növbəti bir tövhədir. Azərbaycan liderlik göstərir və eyni zamanda biz qoşulmama hərəkatının üzvlərinə ilk növbədə müraciət edərək təklif etdik ki, BMT Baş Assambleyasının COVID-19 ilə bağlı xüsusi sessiyası keçirilsin və bu dəstəyi biz aldıq. Yekdilliklə Qoşulmama Hərəkatının üzvləri bu təşəbbüsümüzü dəstəklədilər və ondan sonra biz BMT baş katibinə, hansı ki Qoşulmama Hərəkatının zirvə görüşünə öz sözünü demişdir, müraciətini səsləndirmişdir. Ona müraciət etdik və indi cavab gözləyirik. Hesab edirəm ki, indiki şəraitdə Dünya Birliyinin bu məsələ ilə bağlı vahid mövqedən çıxış etməsi zəruridir. Bütün Dünya Birliyini birləşdirən təşkilat Birləşmiş Millətlər Təşkilatıdır. Ona görə biz belə təkliflə çıxış etdik və ümid edirik ki, bu müsbət qarşılanar. İndi biz iki tərəfli və çox tərəfli formatda məsləhətləşmələr aparırıq və əgər bu təklif qəbul olunarsa, onda dediyim kimi bir daha Azərbaycan təşəbbüsü ilə Dünya Birliyi birləşib bu məsələ ilə bağlı öz sözünü deyəcək. Çünki burada əsas məsələ özünə qapanmamaqdır. Biz yaxşı xatırlayırıq ki, pandemiyanın ilkin dövründə bəzi ölkələr özlərinə qapandılar. Bəzi ölkələr humanitar məsələlərdə də özlərini elə apardılar ki, sonra yəqin ki, utandılar. Bəzi ölkələr təşviş içində idi və bəzən vəsaitlə aldığımız tibbi avadanlığı gətirməkdə biz çətinlik çəkildik. Ona görə indiki şəraitdə hesab edirəm ki, Dünya Birliyi vahid mövqedən çıxış etməlidir. Bununla paralel olaraq biz fərdi qaydada 14 ölkəyə humanitar yardım göstərdik.
bu ülkeler ki buna onların ihtiyacı var ve bize müracaat etmişler. Aynı zamanda Ümdünya Səhiyyə Təşkilatı xətti ilə əlavə 15 ölkəyə biz humanitar yardım göstəririk. İndi bu proses gedir və bu 15 ölkə qoşulmama hərəkatına üzv olan ölkələrdir və ölkələrin siyasi Ümumdünya Səhiyyə Təşkilatı və Azərbaycan tərəfindən razılaşdırılıb. Əsas meyar ən çox ehtiyacı olan ölkələrdir. Və bildiyiniz kimi Ümumdünya Səhiyyə Təşkilatına Azərbaycan iyanə veribdir 2 dəfə və beləliklə fərdi qaydada və beynəlxalq təşkilat vasitəsilə 29 ölkəyə Azərbaycan humanitar yardım göstəribdir. Və mən indi bu məsələ ilə bağlı dünyada gedən prosesləri izləyirəm, mənzərəni izləyirəm və tam məsuliyyətlə deyə bilərəm ki, pandemiya dövründə ən çox humanitar yardım göstərən ölkələrdən biri Azərbaycandır. Bax, budur bizim ölkəmiz, budur müstəqilliyimizin üstünlükləri. Kimin ağlına gələ bilərdi ki, Azərbaycan tək başına bəlayla, bu cür belə məharətlə, peşəkarlıqla, təmkinlə, ləyaqətlə bacara bilir. Kimin ağlına gələ bilərdi elə, bəlkə 10 il, 20 il bundan əvvəl ki, 30-a yaxın ölkə Azərbaycan humanitar yardım göstərə bilər. O dövrdə ki, bəzi ölkələr indi o biri ölkələrə çatacaq humanitar yardımı da özlərinə necə deyirlər, götürmüş. Görə biz həm ölkə daxilində, həm beynəlxalq müstəvidə düzgün, ləyaqətli siyasət aparırıq. Ona görə bizə olan rəğbət və hörmət gündən günə artır. Bütün bu məsələlərlə yanaşı bir daha qayıtmaq istəyirəm bundan sonraki dövrə. Azərbaycan vətəndaşları bizim bütün addımlarımızı dəstəkləyiblər. Halbuki aydın məsələdir ki, pandemiya insanların normal həyat tərzinə təsir edib, mənfi təsir edib. İnsanlar öz öyrəşdikləri həyat tərzindən müəyyən dərəcədə uzaqlaşıblar. Məhdudiyyətlər var. Eyni zamanda artıq yeni məhdudiyyətlər də ortaya qoyulur. Ancaq Azərbaycan vətəndaşları bilirlər ki, bu məhdudiyyətlərin əsas səbəbi insanları qorumaqdır. Və insanları qorumaq üçün biz bütün addımları atacağıq. Ona görə bir daha Azərbaycan vətəndaşlarına bu dövr ərzində göstərdiyi dəstəyə görə təşəkkür edirəm. Göstərdiyi həmrəyliyə görə təşəkkür edirəm. Eyni zamanda bütün vətəndaşları bir daha daha böyük məsuliyyətə və nizam intizama çağırıram. Biz birlik nümayiş etdirmişik və bundan sonra nümayiş etdirəcəyik. Və təsadüfi deyil ki, pandemiya dövründə birləşdirici şuar olmuşdur. Biz birlikdə güclüyük. Sağ olun. Cənab Prezident, bugün açıq-açıq gerçəkləşdirilən hər üç bolun xəstəxanada çalışacaq tibbi heyəti nümayəndələrimiz də var. İcazənizlə 28 saniyə Birləşmiş Şəhər Xəstəxanası tibbi heyəti adına Quraman Cəfər var. Mühtərəm Cənab Prezident, hörmətli Mehmet Xanım. Bugün sizinlə bərabər olduğumuza görə sizə təşəkkürümüzü bildiririk. COVID-19 pandemiyası ilə əlaqədar ölkəmizdə çox ciddi tədbirlər görülür. Və xəstəxanalarımızın tibbi avadanlıqlarla və dərman vasitələri ilə təminatı diş həkimlərinin işini asanlaşdırır. Həmçinin modul tipli xəstəxanalar çox sürətlə hazırlanaraq istifadəyə verilir. Bu, öz növbəsində çatdayı fondunu artırmaq məqsədi ilə tibbi xidmətin keyfiyyətini xeyli yüksəldir. Biz hər gün xəstələrin nə qədər əziyyət çəkdiyini görürük və şahidi oluruq. Fürsətdən istifadə edib xalqımızı bu pandemiya dövründə daha diqqətli və qaydalara daha ciddi riayət etməyə çağırırıq. Cənab Prezident, biz sizin hər zaman diqqət və qərarınızı hiss edirik.
Bu da bütün tibbi heyetler ruh yüksekliğini yaratmıştır. Ümit edilir ki pandemiya tezlikle bitecek ve biz ülke olarak pandemiya üzerinde gelebe çalacağız. Her zaman dediğim gibi dikkatiniz ve davranış için size teşekkürümüzü bildiririz. Sağ olun, teşekkür ederim. Cənab Prezident, digər xəstəxanaların, modul xəstəxanaların açılışında iştirak edən tibbi heyətlər video konferansla bizə qoşulublar. Sumqayıt bir sayılı şəhər xəstəxanasında Dr. Şəhla Hadiyeva, buyurun. Möhtərəm Cənab Prezident və dəyərli Mehriban xanım, ilk öncə sizi salamlayırıq və bizə göstərdiyiniz diqqət və qayğıyə görə sizə təşəkkür edirik. Üç aydan çoxdur ki, biz amansız düşmanla mübarizə edirik. Bu, düşmənin gözə görünməz olduğu bir çoxlarında elə bir təsirat yaradır ki, o yoxdur və bununla da onlar özlərini və yaxınlarının sağlamlığını təhlükə altına alırlar. Və bu ağır günlərdə Sumqayıt şəhərində müasir avadanlıqlarla təchiz olunmuş modul tipli xəstəxananın yaradılması əlamətdən bir hadisədir. Biz Azərbaycan həkimləri bütün həmkarlarımızla birlikdə bu mübarizəyə qoşulmuşuq. Bütün dünyada olduğu kimi ağır xəstələrin müalicəsində sağalmış xəstələrdən alınmış plazmanı uğurla tətbiq edirik. Fürsətdən istifadə edərək buradan sizin köməyinizlə sağalmış xəstələrə müraciət edirik, öz plazmalarını bəxş etsinlər ki, sözün əsl mənasında həyat qurtarsınlar. Sizin və çox hörmətli Mehriban xanımın koronavirusla mübarizə tədbirlərini şəxsi nəzarətiniz altında saxlamağınız və düzgün istiqamət verməyiniz sayəsində biz Azərbaycan həkimləri tezliklə bu mübarizədən qalib çıxmağımıza inanırıq. Sizə təşəkkür edirəm. Sağ olun. Bilirsiniz ki, Sumqayıt şəhərinə mən daim böyük diqqət göstərirəm və prezident kimi dəfələrlə Sumqayıtda olmuşam. Orta hesabla minimum ildə 2 dəfə və bəzi illərdə daha da çox. Və Sumqayıtın sənaye potensialının inkişafı bugün göz qabağındadır və Sumqayıt nəinki Azərbaycanın, eyni zamanda Cənubi Qafqazın ikinci böyük sənaye şəhəridir. Və eyni zamanda müasir sənaye şəhəridir. Çünki bildiyiniz kimi və yaşlı nəsil bunu yaxşı bilir. Əvvəlki dövrdə Sumqayıtda çox çətin ekoloji vəziyyət mövcud idi və bugün bütün yeni istifadə verilmiş müəssisələr 100% ekoloji standartlara cavab verir və buna görə Sumqayıtda indi ekoloji vəziyyət çox yaxşılaşır və hava da təmizdir və Sumqayıt bugün parklar, bağlar şəhəridir, yaşıllaşdırma işləri gedir. İndi insanları narahat edən və ekoloji problem yaradan Acıdərə kanalı da təmizlənir və burada da böyük vəsait ayrılır. Bununla paralel olaraq şəhər infrastrukturu yeniləşir, o cümlədən sosial obyektlər inşa edilir və bir sayılı şəhər xəstəxanasının əsaslı təmirindən sonra əlbəttə ki, vəziyyət daha da yaxşılaşıb və bildiyiniz kimi mənim göstərişimlə 2 sayılı xəstəxananın ikincisi hal-hazırda gedir. İlkin mərhələdə belə təklif olundu ki, o təmir edilsin, amma sonra mənə verilən məlumata görə bu mümkünsüz olub və demək olar ki, yenidən xəstəxana tikiləcəkdir. Və bu bir də onu göstərir ki, vaxtında görülmüş işlər ən böhranlı dövrdə bizə lazım ola bilər. Və bildiyiniz kimi bütün ölkə üzrə yeni xəstəxanaların tikintisi demək olar ki, başa çatıb. Bəlkə bir ya iki şəhərdə hələ ki istifadə verilməyib, amma o da nəzərdə tutulur. Və beləliklə ölkəmizin hər bir şəhərində müasir tibb müəssisəsi var. Özü də mərkəzi rayon xəstəxanası səviyyəsində və eyni zamanda 20-yə yaxın müalicə diaqnostika mərkəzi. Və ilk növbədə əgər bu infrastruktur olmasaydı, biz indi icbari tibbi sığorta sisteminə keçə bilməzdik. Çünki bunun əsas şərti mövcud infrastrukturun müasir səviyyədə olmasıdır. Və bildiyiniz kimi biz bu ilin əvvəlindən ölkə üzrə tam icbari tibbi sığortaya keçməliydik, ancaq pandemiya planlarımıza müdaxilə etdi. Biz indi bir neçə pilot
layihəni icra edərək gördük ki, bunun üstünlüyü nədən ibarətdir və vətəndaşlar da gördü. Ona görə gələn ilin əvvəlindən artıq ölkə üzrə icbari tibbi sığortaya tam keçid nəzərdə tutulur və bir də demək istəyirəm ki, əgər vaxtında bu tip ocaqları biz tikməsəydik, indi xəstələri müalicə etmək mümkün olmazdır. Baxın, indi 20-dən çox xəstəxanada koronavirus xəstələri müalicə olunur. Bölgələrdə, bütün yeni tikilmiş xəstəxanalarda, əgər olmasaydı, harada müalicə alınacaq? Bakı şəhərində ən çox harada müalicə olunur? Tibb Universitetinin cərrahiyyə klinikasında və Tibb Universitetinin tədris terapevtik klinikasında. Ən çox müalicə olunan xəstələr oradadır. Yeni klinikada, haradakı 575 çarpayı mövcuddur. Digər bizim təmir edilmiş, yaxud da ki, yenidən tikilmiş klinikalardır. Və bütün klinikalar tibbi avadanlıqla təmin olunur. Son illərin istehsalı, aparıcı şirkətlərin istehsalı olan avadanlıq bizə imkan verir ki, biz istənilən xəstənin müalicəsini təmin edək. Ona görə bax, bu görülmüş işlər və bütövlükdə 700-dən çox son 16 il ərzində tibb müəssisəsi ya yenidən tikilib, ya da ki, əsaslı təmir edilib. Və bu güclü sosial və səhiyyə infrastrukturu bizə imkan verdi ki, bax, bu vəziyyətdən də biz şərəflə çıxaq. Və 2000 əlavə çarpayını ona görə biz yaradırıq ki, bu bir ehtiyat olsun. Allah eləməsin, bu xəstəlik daha geniş yayılsa, bizim imkanımız olsun. Və lazım olarsa, əlavə 10 xəstəxanada tikər. Yəni, bu məqsədlər üçün biz istənilən vəsaiti tapa bilərik və tapırıq. Və bu dövr ərzində bir də demək istəyirəm ki, Azərbaycan siyasi cəhətdən beynəlxalq arenada özünü güclü dövlət kimi göstərdi, iqtisadi sahədə güclü dövlət kimi göstərdi, sosial sahədə güclü dövlət kimi göstərdi. Göstərdi ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır. Və onu da bildirməliyəm ki, bu dövr ərzində aparıcı beynəlxalq maliyyə qurumlarının hesablamalarına görə 150-dən çox ölkə beynəlxalq maliyyə qurumlarına yardım bağlı müraciət edib. Azərbaycanın adı bu siyahıda yoxdur. Biz heç kimdən yardım almırıq, heç kimdən yardım istəmirik, biz kredit istəmirik, ancaq yüksək texnoloji layihələrin həyata keçirilməsi üçün kredit ala bilərik bizə məqbul olan şərtlər. Ona görə bütün parametrlər üzrə Azərbaycan liderlik göstərib və bu liderlik artıq regionumuzun çərçivələrindən çoxdan çıxıbdır. Buyurun, Saray qəsəbəsində işləyən həkimlər, buyurun. Hörmətli cənab prezident və çox dəyərli Mehriban xanım, İlk öncə bütün Azərbaycan həkimləri adından bizə göstərdiyiniz qayğı və yaratdığınız şərait üçün sizə dərin minnətdarlığımızı bildiririk. Artıq hər birimiz bilirik ki, bütün dünya ölkələri kimi Azərbaycan da koronavirus pandemiyası ilə mübarizə aparır. Ölkəmizin bir sıra tibbi müəssisələrində koronavirus pandemiyası ilə mübarizə aparmaq məqsədi ilə xüsusi şərait yaradılmışdır. Xüsusi tibbi avadanlıqlarla təchiz olunmuş, dərman preparatları ilə təmin olunmuşdur. Normal tipli xəstəxanalar da məhz bu xəstəxanalardandır. Sizin təşəbbüsünüz ilə inşa edilmiş və ən qısa zamanda biz həkimlərin ixtiyarına verilən modul tipli xəstəxanalar həm bugünkü vəziyyətdə, həm də gələcəkdə bir sıra xəstəliklərlə mübarizə apararkən təcili və təxris alınmaz tibbi yardımları göstərmək üçün biz həkimlərə geniş imkanlar yaradıb. Sizin də qeyd etdiyiniz kimi, koronaviruslu xəstələrlə çalışarkən biz xüsusi fərdi kostyumlardan istifadə edirik. Məlum mərfəsinin gəlməsi, havaların isinməsi bu kostyumlarla çalışmağı biraz daha çətinləşdirir. Lakin əmin ola bilərsiniz ki, sizin dəstəyinizlə bütün bu çətinliklərə baxmayaraq, gecə-gündüz çalışaraq biz pandemiya ilə mübarizə aparıb, ən uğurlu şəkildə bu çətin sınavdan çıxacaq. Sağ olun, çox sağ olun. Mən bir daha həkimlərin fəaliyyətini
qiymətləndirmək istərdim. Mən Azərbaycan dövləti, Azərbaycan xalqı bu dövrdə gördülər ki, həkimlər and içdiyi Hipokrat andına sadiqdir. Öz vəzifə borcunu şərəflə yerinə yetirirlər. Həkimlərin arasında yoluxanlar da vardır və onlar öz həyatını risk altına ataraq xəstələri müalicə edir, onları həyata qaytarır. Və təsadüfi deyil ki, mənim təşəbbüsümlə ölkəmizin və şəhərimizin yeni simvollarından biri olan alov güllələrində o məşhur şuar əks olunmuşdur. Azərbaycan həkimlərinə eşq olsun. Bir də bunu demək istəyirəm. Azərbaycan həkimlərinə eşq olsun və ayaq üstə Azərbaycan həkimlərini alqışlamaq istəyirəm. Sağ olun.